Naxçıvan Muxtar Respublikası Dağışıqlar Nazirinin Cinayət Axtarışı İdarəsinin 2 bezinə şərqli mübarizə bölməsinin əməkdaşları tərəfindən keçirilmiş digər əməliyyat texniki tədbirlər zamanı Naxçıvan şəhər sakini Səfərov İlqar İslamoğlunun Instagram sosial şəbəkəsində xəstə uşağa yardım adı ilə saxta səhifə açaraq insanlardan müəyyən miqdarda pul vəsaitləri yığdığı müəyyən edilmişdir. İyun ayından bu yana 6 ay ərzində 22 min manat pul yığmışam. Həmin pulu da öz şəxsi təbii ehtiyaclarım üçün xərcləmişəm. Yardıma hansı üsulla gəlibsiniz? Necə gəlibsiniz? Yardımı sosial şəbəkədə kart hesabı ilə bir bank hesabını paylaşmışam və həmin hesabdan yardım toplamışam. Kart hesabı sizə məxsus? Bəli.